Onda giga bundan əvvəl eşitdim xəbəri. Çox pis oldum. İnanın özümə, hələ də görə bilmirəm. Bu sözləri ölkə aza klarnet ifaçısı Zahid Qubadlı, xalq artisti Teymur Mustafaevin ölümindən danışarkən deyib. 3 gün əvvəl telefonla danışdıq. Çox gümrah idi. Səhhəti də normal idi. Yeni mahnalarının üzərində işləmək istəyirdi. Mənə dedi ki, karantin bitsin. Qeyd edək ki, Teymur Mustafaev 1939-cu il aprelin 10-nda Cəllabadda anadan olub. Xanəndə, xalq artisti Teymur Mustafaev dünən vəfat edib. Allah rəhmet eləsin.